Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sentyabrın 1-dən Azərbaycanda ictimai iaşə müəssisələrində, mehmanxanalarda və iri ticarət mərkəzlərində göstərilən xidmətlərdən yaşı 18-dən yuxarı olan şəxslər yalnız COVID-19 pasportu olduğu halda istifadə edə biləcəklər. Bu qərardan sonra peyvənd olunanların sayında xeyli artım müşahidə edilib. Yeni Sabah az xəbər verir ki, sosial şəbəkələrdə onlayn fəaliyyət göstərən mağazalardan biri vaksinasiya ilə bağlı maraqlı addım atıb. Belə ki, mağazadan COVID pasportu olanlara 15% endirim ediləcəyi bildirilib.